Prezident İlham Əliyev Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqqında 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişiklik edilməsi haqqında Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında bir sayılı protokolun təsdiq edilməsi barədə qanunu təsdiq edib. Protokolun məlumatına görə qanun Azərbaycan vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində Türkiyəyə şəxsiyyət vəsiqəsi ilə səyahət etməsini nəzərdə tutur. Qanuna əsasən, Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi ilə Türkiyə Respublikasına səyahət edən Azərbaycan Respublikası vətəndaşları üçün vizadan azad səyahət çərçivəsində etibarlı səyahət keçmə sərhədlərinin siyahısı daxil edilib. Bu məsələ eyni zamanda Türkiyə vətəndaşlarının Azərbaycana səfərini də şamil olunur. Qeyd edək ki, Azərbaycan və Türkiyə vətəndaşları qarşılıqlı olaraq 90 gün müddətində vizadan azad səyahət etmək hüququna malikdirlər. Bakıda 2 milyonluq dələduzluq edən turizm şirkətinin direktoru həbs edilib. Redaktor Nəqdazın məlumatına görə Avangard Travel MMC-nin direktoru Yeganə Nağıyeva həbs edilib. O, həmin şirkətin təsisçisi olan əri Ədalət Nağıyev ilə birlikdə özlərini turizm sahəsində uzun müddət ərzində işləyən peşəkar şəxslər kimi təqdim etmiş, birgə biznes fəaliyyəti quraraq yüksək gəlir əldə edəcəkləri barədə yalan vədlər verilməsi yolu ilə 2 milyondan çox ziyan vuraraq dələduzluq ediblər. Qeyd edək ki, Baş Prokurorluğa Yeganə Nağıyevanın vətəndaşları aldadaraq xarici ölkələrə turlar təşkil etmək adı altında müxtəlif məbləğlərdə pul vəsaitlərini dələduzluqla ələ keçirməsi istiqamətində daxil olmuş müraciətlər əsasında cinayət işi başlanmışdı. Seçki məcəlləsinə dəyişiklik edilməyənə qədər hökumət növbədən kənar parlament seçkisi keçirməyəcək. Axar Nöqtaz xəbər verir ki, bu məlumatı Jehovurt qəzeti yazıb. Ermənistan hökuməti artıq Venesiya komissiyasına seçki məcəlləsinə dəyişikliklə bağlı qanun layihəsini göndərib. Bizim məlumatımıza görə komissiya martda iclas keçirəcək və böyük ehtimalla o vaxt dəyişikliklər müzakirə ediləcək. Avropa strukturu isə öz mövqeyini ortaya qoyacaq. Hakimiyyət özünə sərf edən seçki məcəlləsini parlamentin yaz sessiyasının sonuna qədər qəbul etmək niyyətindədir. Ona görə də tələsir. Hakimiyyət ilk növbədə stabil əksəriyyət anlayışından canını qurtarmağa çalışır, deyə qəzet bildirib. Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci il üçün döyüş hazırlığı planına uyğun olaraq Azərbaycan Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri təlim uçuşları keçirir. Müdafiə Nazirliyindən redaktor Nöqtaza verilən məlumata görə hərbi pilotların döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə keçirilən məşqlər çərçivəsində Hərbi Hava Qüvvələrinin döyüş aviasiyasının təyyarəçiləri gündüz və gecə vaxtlarında ilk praktiki uçuşları icra edir. Təlimlər zamanı pilotlar şərti düşmənin yerüstü hədəf lərinin koordinatlarını təyin etməklə hava kəşfiyyatını da həyata keçirir. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunda Siyasi Partiyalar və İctimai Hərəkatların Tarixi Şöbəsinin yaradılması müzakirələrə səbəb olub. Sosial şəbəkələrdə bu məsələ Azərbaycan Milli Elmlər Akademiyası Prezidenti Ramiz Mehdiyevin siyasi iddiaları ilə izah edilir. Ramiz Mehdiyev 1995-ci ildən 2019-cu ilə qədər Prezident Administrasiyasının rəhbəri vəzifəsində çalışıb. Mərhum Prezident Heydər Əliyevin hakimiyyəti dövründə populyar siyasi fiqur olmasa da, 2003-cü ildən media onu iqtidarın siyasi kursunu müəyyən edən şəxs kimi təqdim edib. Hətta bəzi hallarda ölkənin idarə edilməsində son sözü Ramiz Mehdiyevin dediyi barədə iddialar belə irəli sürülüb. O, həm də şərti olaraq Köhnə Qvardiya adlanan iqtidar daxili qruplaşmanın rəhbərlərindən biri hesab edilir. Ölkədəki siyasi düzənin eybəcər hala salınması da Ramiz Mehdiyevin aktivinə yazılıb. 2019-cu ildə Prezident Administrasiyasının rəhbəri vəzifəsindən uzaqlaşdırıldıqdan sonra Mehdiyev haqqında sərt tənqidi materialların sayı artıb. Hakimiyyətə yaxın ictimai siyasi fiqurlar da indi onu rahat tənqid edə bilirlər. Ramiz Mehdiyevin istifaya göndərilməsi islahatlar dalğası zamanı baş verdiyindən onun ölkənin inkişafına əngəl olması barədə qənaət daha da möhkəmlənib. O, Prezident Administrasiyasından Azərbaycan Milli Elmlər Akademiyasına transfer olunsa da, siyasi iddialarından əl çəkmədiyi barədə fikirlər səsləndirilir. Hətta Ramiz Mehdiyevin Azərbaycan Milli Elmlər Akademiyanı siyasi qərargaha çevirdiyini deyənlər də var. Özü də bu tip açıqlamalar adətən hakimiyyət düşərgəsinə yaxın şəxslərin dilindən eşidilir. Belə bir dönəmdə Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunda Siyasi Partiyalar və İctimai Hərəkatların Tarixi Şöbəsinin yaradılması təbii olaraq şübhəli qarşılaşır.
başlanıb. Mehdiyevin bu addımını Azərbaycan Milli Elmlər Akademiyasını Prezident Administrasiyasına döndərmək, elm ocağından yararlanaraq siyasi proseslərə müdaxilə etmək cəhdi kimi qiymətləndirənlər də var. Hələ ki Mehdiyev bu iddialara cavab verməyib. Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayevin ölkədən çıxışına qadağa qoyulması ilə bağlı məlumat yayılıb. Yeni Sabah xəbər verir ki, məsələ ilə bağlı açıqlama verən Qarayev yayılan xəbərlərin həqiqəti əks etdirmədiyini bildirib. Mənim harasa getmək niyyətim yoxdur. Oturmuşam evdə, elmi işlərlə məşğulam. Ölkədən çıxmağıma heç bir məhdudiyyət qoyulmayıb. Biz hüquqi dövlətdə yaşayırıq. Hər hansı bir məhkəmə qərarı olarsa, mənə cərimə yazılarsa, ondan sonra məsuliyyət daşıyacağam. Mən 26 il nazir işləyib dövlət üçün çalışmışam. Prezidentin, xalqın yolunda çalışmışam. Bu dövrdə nə edə bilmişəmsə etmişəm, nə edə bilməmişəmsə, harda da səhvlərim olubsa günahımı daşıyıram. Mən demişəm ki, yaxşı əgər oktyabrın 11-də biz məğlub olduğumuzu biliriksə, qapalı müzakirə zamanı məğlub olduğumuzu biliriksə, əgər bu yol deyilsə, onda baş nazir sizin yolunuz hansıdır? Milli Nöqtas xəbər verir ki, bunu Ermənistan parlamentinin İşıqlı Ermənistan fraksiyasının rəhbəri Edmund Marukyan deyib. Onun sözlərinə görə oktyabrın 11-də baş tutmuş Ermənistan Təhlükəsizlik Şurasının iclasında deyib ki, Rusiya prezidentinə zəng etmək və müharibəni dayandırmaq lazımdır. Bizə deyilib ki, Rusiya prezidentinə müharibəni dayandırmaq təklifi ilə zəng etsələr, o deyəcək ki, Əliyevin müharibə ilə götürmək istədiyini siz dinç yolla verməlisiniz. Burada söhbət Lavrov planı olan 500-2 gedir. Marukyan qeyd edib. O bildirib ki, qapalı müzakirə zamanı məğlub olduqlarını biliblər. Mən demişəm ki, yaxşı əgər oktyabrın 11-də biz məğlub olduğumuzu, qapalı müzakirə zamanı məğlub olduğumuzu biliriksə, əgər bu yol deyilsə, onda cana baş nazir sizin yolunuz hansıdır? Baş nazir də deyib ki, bu sardarapatdır. Hamımız getməli və döyüşməliyik. Şəhid general-mayor Polad Həşimovun xatirəsinə həsr olunmuş film çəkilib. Kult.az xəbər verir ki, Türkiyənin məşhur Yeni Şafak qəzetinin layihəsi olan Tabuta Sığmayanlar proqramının 104-cü buraxılışını şəhid general-mayor Polad Həşimova həsr edib. Filmin rejissoru Samir Babaoğlu və Ender Çınardır. Filmdə Polad Həşimovun bacısı Kəmalə Həşimova, anası Səmayə Həşimova, qardaşı İlham Həşimov və silahdaşları onun haqqında xatirələrini bölüşüblər. Xatırladaq ki, bundan öncə proqramın 101-ci buraxılışında Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun xatirəsinə həsr edilib. Proqramın rejissorlarından olan Samir Babaoğlu 2-ci Qarabağ müharibəsində şəhid olan Azərbaycanlı qəhrəman əsgərlərin həyatını çəkmək üçün bu yay Azərbaycana səfər edəcəyini bildirib. Qeyd edək ki, Tabuta Sığmayanlar Türkiyənin PKK terror təşkilatı Suriya və İraqdakı müharibələrdə şəhid olan türk əsgərlərin mübarizəsindən bəhs edir. Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar torpaqlarını azad edəcəyinə söz verən Azərbaycanlı şəhid baş leytenant Valeh Memiyevin ailəsinə məktub göndərib. Yeni Sabah Nöqtəz xəbər verir ki, Azərbaycan Müdafiə Nazirliyinin polkovniki Abdullah Qurbani Akarın məktubunu Memiyevin yardımlı rayonunun Kürəkçi kəndində yaşayan ailəsinə çatdırıb. Ermənistanın işğalı altında olan ərazilərinizi azad edən Şanlı Azərbaycan ordusunun 44 günlük qəhrəmanlıq mübarizəsində yaralanan baş leytenant Valeh Memiyev şəhid olması xəbəri bizi çox kədərləndirdi. Baş leytenant Valeh vətən torpağını işğaldan qurtaracağı barədə verdiyi sözü tutub, Qubadlının yaşayış yerlərinin azad edilməsindən sonra şəhidlik zirvəsinə ucalıb. Şəhidlərimizin və qazilərimizin cəsarəti, qəhrəmanlığı və fədakarlığı heç vaxt unudulmayacaq deyə məktubda qeyd edilib. Dövlətin bütün imkanları ilə sona qədər Azərbaycanın yanında olacağını vurğulayan Akar, Memiyevin ailəsini Türkiyəyə dəvət edib. Baş leytenant Valeh Memiyev 13 avqust 2020-ci il tarixində Azərbaycanda təşkil edilmiş Türkiyə-Azərbaycan ortaq təlimində fərqlənən əsgərlərdən biri olub. Təlimdən sonra Akar Memiyevə mükafat təqdim edib, xatirə şəkli çəkdirib və bir müddət onunla söhbətləşib. Akar Memiyevə təlimdə gücünüzü və peşəkarlığınızı göstərməyiniz çox xoşdur. Ancaq əsas vəzifəniz 30 ildir işğal altında olan torpaqlarınızı xilas etmək olmalıdır. Buradakı müvəqqətiyyətinizi döyüş meydanında da təkrarlamalısınız deyib.
Memiyev isə bildirib ki, biz Ali Başkomandandan əmir gözləyirik. Əmir gəldiyi an torpaqlarımızı qurtaracaq və sizin istəyiniz yerinə yetiriləcək. Baş leytenant Memiyev 27 sentyabr, 10 noyabrda davam edən 44 günlük müharibə zamanı Qubadlı rayonunda bir çox yaşayış məntəqəsinin Ermənistanın işğalından azad edilməsində iştirak etdikdən sonra yaralanıb. O müalicə edildikdə, indi məqsədimə çatdım, qardaş Türkiyənin müdafiə naziri Akar'a verdiyim sözə əməl etdim, vətən sağ olsun deyib və bir müddət sonra şəhidlik zirvəsini ucalıb. Dağlıq Qarabağda 2022-ci ilin mart ayına qədər yerli özünü idarə etmə strukturlarına heç bir seçki keçirilməyəcək. Müsavat.com xəbər verir ki, Xankəndindəki terrorçu xuntanın rəhbərliyinin yaydığı bəyanatlara görə hərbi vəziyyətin qüvvəti olmasını nəzərə alaraq yerli özünü idarə etmə strukturlarına, yəni bələdiyyələrə seçkilərin 2 il müddətinə təxirə salınmasına qərar verilib. Bununla bağlı fərmanı Xankəndindəki xuntanın lideri Aray Kartunyan imzalayıb. Qarabağda hazırda Rusiyanın sülh məramlı missiyasının nəzarətində olan ərazilərdə mövcud olan yerli özünü idarə etmə strukturlarının səlahiyyətləri. Yeni seçkilərdən sonra heyəti müəyyənləşəcək bələdiyyə qurumlarının ilk iclasına qədər uzadılır. İcma rəhbəri və ya Əxsaqqallar Şurasının üzvünün səlahiyyətlərinin vaxtından əvvəl başa çatması ya da çatdırılması halında onun yerinə səlahiyyətləri müvəqqəti icra edən şəxs təyin ediləcək. Dağlıq Qarabağdakı separatçı rejimin rəhbərliyinin bu qərarı Ermənistanda və xarici ölkələrdəki erməni diaspor təşkilatlarında şok effekti yaradıb. Daha doğrusu, erməni diasporunun funksionerləri və struktur rəhbərlərinin reaksiyalarını bir ifadə ilə səciyyələndirmək olar. İnana bilmirik, Xankəndi Bakıya tabi olmağa başlayır. Bu sözlər Amerika Birləşmiş Ştatındakı erməni icmasının tanınmış üzvlərindən biri Artaşes Pogosyana məxsusdur. Aray Kartunyanın davranışından onsuz da şübhələnirdi. Onun 2-ci Qarabağ müharibəsindəki bəyanatları, açıqlamaları və ən başlıcası göstərişləri həddən ziyadə qarışıqdı. İndi isə yerli özünü idarə etmə organlarının seçkiləri 2 il müddətinə təxirə salındı. Buna inana bilmirəm. Sanki Qarabağlı ermənilərin taliyi Bakıya tapşırılır. Deyəsən, Ermənistan rəhbərliyi ilə Bakı arasında yeni, ictimaiyyətə açıqlanmayan razılaşma var. Aray Kartunyan da bu razılaşmaya əsasən davranır. Əks təqdirdə belə inanılmaz, yaramaz, qorxaq qərar verilməzdi, Pogosyan deyib. Ermənistanın Konstitusiya Məhkəməsi aparatının sabiq rəhbəri Edgar Kazaryan isə hesab edir ki, 2-ci Qarabağ müharibəsi məhz Rusiyanın təkidlə prosesə müdaxilə etməsindən sonra başa çatıb. Rusiya Azərbaycanla gərgin danışıqlar aparıb, müharibənin dayanmasına nail olmasaydı və noyabrın 9-undan 10-una keçən gecə 3 tərəfli bəyanat imzalanmasaydı, noyabrın 10-unda Aray Kartunyanı vertolyotla Bakıya aparacaqdılar. Bakıda isə onu telekameralar qarşısında oturduq Qarabağlı ermənilərə müraciətə vadar etdirəcəkdilər. Müharibədə Azərbaycanın məqsədi Qarabağ üzərində total və tam nəzarəti əldə etməkdir. Belə olan təqdirdə Qarabağda Rusiyalı sülh məramlar olmayacaqdı, amma onlar olmalıydılar. Rusiyanın çoxdankı istəyi belə idi. İndi Qarabağ bizim deyil, Qarabağ artıq ermənilərin deyil. Rusiyalılar sadəcə öz geosiyasi məqsədlərini təmin etmək üçün kiçik hissəni indi nəzarətlərində saxlayırlar, Kazaryan söyləyib. Erməni mediası və ekspertlər onu da vurğulayırlar ki, Dağlıq Qarabağda seçkilərin 2 il müddətinə təxirə salınması ilə bağlı qərar Xankəndində Aray Kartunyanın Azərbaycanın rəsmi nümayəndə ilə görüşündən sonra verilib. Həmin görüşdə Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sədri Armin Abazyan və Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin komandanı general-leytenant Rüstəm Muradov da iştirak edib. Görüşün təfərrüatları, müzakirə edilən məsələlər barədə geniş açıqlama verilməyib, sadəcə belə bir bəyanat yayılıb. Görüş zamanı itkin düşənlərin axtarışı, əsirlərin qaytarılması və humanitar xarakterli digər məsələlər müzakirə olunub. Söhbət 1990-cı illərdəki hərbi əməliyyatlardan sonra taliyi naməlum olan insanlardan gedir. Xatırladaq ki, bu bəyanat yayılandan az sonra sosial şəbəkələrin Azərbaycan seqmentində gizli və qəzəbli açıqlamalar, statuslar sıralandı ki, bəs Azərbaycanın rəsmi şəxsləri niyə rəsmi Bakının hərbi cinayətkar elan etdiyi və axtarışa verdiyi Aray Kartunyanla görüşüblər. Aray Kartunyanın siyasi perspektivlərinə gəldikdə isə Dağlıq Qarabağdakı separatçı rejimin rəhbərliyi dəyişəcək. Hərbi cinayətlərdə əli olmayan neytral adamların xuntanın rəhbərliyində təmsil olunacaqlarını şübhə doğurmur. Çünki Qarabağlı ermənilər status ilğımının artıq puç olduğunu anlayırlar.